30 medal, 10 qızıl, 12-si gümüş, 8-i isə bürünc. Gəncə məktəblilərinin ötən ilki fən olimpiyadalarından qazancı belədir. Bu sıraya müsabiqələr və beynəlxalq yarışlar da əldə olunan uğurlar da daxildir. Mənim inşamın adı müharibə və sülh idi. Bu inşada mənim əsas məqsədim o idi ki, insanlara çatdırım ki, sülhlə yaşamaq müharibələ yaşamaqdan daha yaxşıdır. Mən fəxr edirəm ki, mən Gəncənin adını ucaltdım. 7-ci sinif şagirdi Sadiq Səfərov Tokyoda UNESCO-nun 70 illiyi ilə əlaqədar keçirilən inşa müsabiqəsində qazandığı diplom və mükafatla Gəncəyə geri dönüb. 12 milyon şagird arasında seçilməyi bacaran 27 nömrəli məktəb liseyin şagirdi fikirlərini İngilis dilində özdə lakonik şəkildə ifadə etdiyi üçün mükafatçılar sırasında yer alıb. Həm də tək yox, müsabiqədə Sadiqlə yanaşı Gəncədən daha iki şagird qalib adı qazanıb. Ümumilikdə ötən il müsabiqə və olimpiyadalarda iştirak edən gəncəli məktəblər üçün uğurlu olub. Təhsil məktəblərinin şagirdləri Nizami Gəncənin aradan olmasının 875 illiyi ilə bağlı keçirilən müsabiqədə iştirak etmişdilər. Həmin şagirdlər 4 nominasiya üzrə iştirak etmişdi və həmin 4 nominasiya üzrə 16 nəfər respublika üzrə qalibimiz olmuşdur. Ötən il Təhsil Nazirliyinin xətti ilə məktəblərin Respublika Fənn Olimpiadasında Gəncə şəhəri üzrə 22 nəfər şagirddən onu qalib ola bilib. Onların qazancı 1 qızıl, 6 gümüş və 3 bürünc medal olub. Bu il isə 1067 şagird Fənn Olimpiadasının şəhər mərhələsinə qatılacaq. Müsabiqənin şərtlərində dəyişikliklər də olub. Final mərhələsində iştirak edəcək şagirdlər 2 mərhələdə imtihan verəcəklər. Birinci mərhələ nəzəri cəhətdən, ikinci mərhələ isə praktiki cəhətdən. Yəni, nəzəri cəhətdən imtihan verən şagirdlər artıq praktiki cəhətdən laborator hazırlıq işlərinə imtihan verəcəklər. Bu da şagirdlərdə laborator hazırlığın vəziyyətini yoxlamaq üçün və onu yüksək səviyyədə təmin etmək üçün təşkil edilmişdir. Respublika Fənn Olimpiadasından yanvarın 15-dən başlanılacaq. 3 mərhələli müsabiqə aprel ayında yekunlaşacaq. Vəfa Şairova, Elnur Vahidoğlu, Emin Məmmədzadə, Gəncə.